Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Essalatu vesselamu ala rasulina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Aziz Minber TV izleyicileri, bizi sosyal şebekelerden izleyenler, biz sahabe hayatına başladık. Geçen verilişimizde, geçen programımızda kısa malumat verdik sahabeni tanımak için. Sahabeni tanımak için çok kitaplar yazıldı. Ona kadar kitap yazılıp onlar hakkında meşhur kitaplardır. Bunlar sahabenin özelliklerini, bütün faziletlerini o kitaplara almaya çalışıplar. Biz de her verilişte İnşallah malumatlar vermeye çalışacağız. Bugünkü programımızda Peygamber Efendimiz sallallahu aleyhi ve sellemin en sadık yoldaşı Hazreti Hadice anamız hakkında danışmak istiyoruz. Hadice anamız Peygamber Efendimiz sallallahu aleyhi ve sellem'den 15 yıl evvel dünyaya geldi. Yani 556 olur. Atasının adı Hüveylid. Yani Hüveylid. Hadice anamız Peygamber Efendimiz sallallahu aleyhi ve sellem'den bir neçe nesilde babaları birleşir. Hadice anamız Peygamber Efendimiz sallallahu aleyhi ve sellem'den evvel 2 defa evlilik geçirip birinci evliliğinde Ebu Hale ile evlenip Ebu Hale'den 2 oğlu var. Hint adında bir oğlu var. Bir de Haris adında bir oğlu var. Sonra Ebu Hale vefat edir. Ebu Hale vefat edenden sonra da Peygamber Efendimiz sallallahu aleyhi ve sellem'in hanımı olacak, hanım namzeti olan Hadice anamız Atik bin Abid ile El-Mahzuni diye, yani Atik bin Abid ile evlenir. Ondan da Hind adında kızı olur. Araplarda bir kayda vardı. Hind hem oğlana hem de kızına verilen adıydı. Bu arada söyleyeyim, Ebu Hale'nin oğlu Haris İslam'da ilk şehit olandı. Yasir ve Sümeyye ilk şehit ailesidir. Şehit ailesi, ailecen şehit olan İslam'ın ilk şehitleri elbette ki Yasir ve Sümeyye radıyallahu anhumadır. Allah her ikisinden de onların evlatlarından da razı olsun. Ama Haris bin Ebi Hale ise Hazreti Hadice anamızın oğlu. O böyle karma karışıkta ilk defa namaz kılırlar Kabe'de. İslam'ın ilk illerinde. Orada da onu öldürürler. Yani müşrikler onu, yani orada böyle karma karışık dava düşür. Orada şehit olur. Yani ilk şehit Haris bin Ebi Hale'dir. Hazreti Hadice anamızın oğludur. Yani ilk Müslüman olan, bak öyle bir güzellik var. İlk Müslüman olan, ilk şehidi veren aile. Hadice anamızın kızı Hint ise evlenir ve o onun Hadice anamızın nesli o Hint vasıtasıyla devam ediyor. Yani hele de devam ediyor. Öyle rivayetlerde öyle değiller. Hele de devam ediyor ve ona da Tahire soyun değiller. Temiz. Çünkü Hadice anamızın adı lakabi diyek Tahire idi. Tahire tertemiz demek. Hatta Afife de değiller. İffetli, namuslu. Hatta tacire de değiller. Ticaretçi. Peygamber Efendimiz sallallahu aleyhi ve sellem Ebu Talib'in yanında evvel onun koyunlarını güttü. Sonra ticaretine başladı. Onun ticaretlerini elemeye çalıştı. Ve bir gün bir haber geldi. Hadice anamız, yani Tahire, Mekke'nin en zengin kadını, bütün Mekke'deki zengin insanların kervanlarının kıymetinden artık en büyük kervanla bir Şam'a, Suriye bir sefer düzenleyipti. Buna da güzel bir yanında o kervanı yönetecek, onun mallarını satacak temiz bir adam aktarır. Buna birçok namizetler oldu. Ama Peygamberimiz sallallahu aleyhi ve sellem, Hazreti Muhammed sallallahu aleyhi ve sellem 25 yaşlarında onunla Ebu Talip gitti, dedi ki isteyirim ki bu kervanı benim bu oğlum, yani kardeş oğlu yönlendirsin ve inanırım ki o da, hatta Peygamber Efendimiz sallallahu aleyhi ve sellemin o ahlakı, her şeyi Hadice anamızın kulağına çatmıştı. Onu çok isteyenler olmuştu. Bu arada bir şey diyeyim. Hadice anamızı çok isteyenler olmuştu. Hatta Ebu Cehil bile Hadice anamıza bir elçi göndermişti. Hadice anamız hiç kimden evlenmir. O 2 evlilikten sonra hiç kimden evlenmir. Hatta bazıları değiller, bazı tarihçiler değiller ki Ebu Cehil'in Peygamberimize düşman olmasının sebeplerinden birisi budur. Niye benim ikimiz zengin, devletli bir adamı seçmedi de gitti Abdullah'ın yetimini seçti diye Peygamber Efendimiz sallallahu aleyhi ve sellem'in, yani bu düşmanlık böyle içinde bir kin yuvasına döndü, Allah korusun. Hazreti Hadice anamız bir kervanı düzenledi. Peygamberimiz sallallahu aleyhi ve sellem o kervanı ta Suriye'ye kadar apardı. Yolda elbette ki çok hadiseler oldu. Buludun kölgelendirmesi, Rahip Nestura'nın orada onun hakkında söylemesi, yanlarında Meysere adında bir köle var, hizmetçi var. Peygamberimizin yanına gönderdi ki
o Muhammed'in bir sözünü iki eləmə. Yani ona tam təslimiyyətlə tabi ol. O gedir gözəl bir həqiqətən o zamana kadar zənginlikdə ən yüksək belə zirvəni vuran bir bərəkətli karvan olur. Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellem geri qayıdır. O zaman pul para ilə də öyleydi. Dəyişdirirdilər. Yəni buradan aparırdılar, oradan gətirirdilər. O şəkildə edirdilər mübadilə yoluyla və çox gözəl zəngin bir karvanla, çox gözəl bir bərəkətlə döndü Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Hər şeyi təhvil verəndən sonra Xədicə anamız da sanki belə içindən onun bir sevgi duydu. Hətta belə deyək, Xədicə anamız əmsi oğlu Varaka bin Nəvfəl o əski kitabları oxuyan, İbranicə, Suryanicə bilən, Tevratdan, İncildən, yəni əsl nüsxələrindən belə xəbərdar olan, gələcəkdə bir peyğəmbər gəldiyini bilən Xədicə anamız isə onun yanında uşaq vaxtından əmsi oğludur, əmi oğlu, əmi qızı. Onun yanında elm öyrənən. Çünki Məkkəlilər ümmi sayılır, cahil. Peyğəmbərimiz də ümmüdür. Amma oxuyub yazmaq bilməyən. Bunlardakı ümmülük isə, yəni oxuyub yazmaq bilən Məkkəlilər çoxdur. Dindən xəbərsiz olaraq ümmü deyirlər. Yəni o biraz cahil, yəni dindən heç bir xəbərləri yoxdur. Mədinəlilərdə isə fərqlidir. Məsələn, Mədinəlilər din haqqında xəbərləri var. Niyə? Orada Yahudi toplumu yaşayır. Yahudilər deyir ki, bax bir son peyğəmbər gələcək. Davud əleyhissalamın soyundan deyir gələcək. Biz qalib gələcəyik. Savaşa girəndə Yahudilər deyirdi ki, yəni əl açırdılar, ya Rabbi deyirdilər, son gələn peyğəmbərin hörmətinə bizə yardım elə deyə savaşlarda qalib gəlirdilər. Mədinəlilər o yöndən biraz, yəni dini bilikləri, ilahiyyat bilikləri Məkkəlilərdən çox idi. Hər nə qədər Məkkə bir ticarət mərkəzi olsa da, ibadət mərkəzi olsa da, yenə də çox bilirdilər. Həzrət Xədicə anamız isə Varaka bin Nəvfəlin yanında çox gözəl öyrənmiş, oxumuş, bilir, yəni yazmağı bilir, bilmirik, Allah bilir, amma çox gözəl oxuyur, oxuyandır, yəni bu xəbərdar olandır. Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellemlə o 25 yaşlarında evlənir. 25 yaşlarında evlənir. Peyğəmbərimizin 25, Xədicə anamızın 40 yaşı. Bəzən onu da 25 yaşına qədər gətirirlər, edirlər. Buna ehtiyac da yoxdur. Amma Xədicə anamız çox gözəldir. Məkkənin ən gözəli, ən təmizi, ən iffətlisi. Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellemlə bir izdivac olur, bir evlilik həyatı olur və Peyğəmbərimiz sallallahu aleyhi ve selleme İlk oğul verir. Yəni Peyğəmbərimizin zaten Xədicə anamızdan 3 evladı vardı. Yəni o evində böyüyür. 3 evlad böyüyür. Əlavə Zeyd bin Harisə də var. Yəni sonra bir köləlikdən azad etdiyi. Xədicə anamız Qasım adında bir evlad dünyaya gətirir. Qasım 2 yaşına qədər, hətta süddən kəsilməmiş vaxtda vəfat edir. Tam yeriyəcək bir vaxtda. Xədicə anamız biraz üzülür ona. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem narahat olmadı idi. Yəni o zaman Seyidindən çox bir deyək, bir bilgi olmasa da cənnətdə o Qasım sütünü tamamlayacaq deyir. Yəni cənnətdə Allah Teala ona o süt zamanını, yəni süt içmə zamanını tamamlayacaq deyə belə bir Xədicə anamıza ürək-dirək verdiyi də rivayet olunur. Qasım vəfat edəndən sonra Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin sırayla qızları Zeynəb, sonra Ruqiyyə, ərəblər buna Ruqayyə da deyirlər. Sonra Ümmü Külsüm, yəni kənən, bir də fənən. Ümmü Gülsüm deyirik. Ümmü Külsüm dünyaya gəlir. Sonra Fatıma. Hətta Fatıma dünyaya gələndə, qızları olanda Həzrət Xədicə anamız deyir ki, yəni ürəyindən keçir ki, mən ona öz anamın adını qoyum. Adı Fatımadır. Həzrət Xədicə anamızın anasının adı Fatımadır. Peyğəmbərimiz sallallahu aleyhi ve selləmi uşaqlıqdan, ta yetimçilikdən, 8 yaşından ta yəni 25 yaşına qədər belə baxan Fatıma binti Əsəd var. Əbu Talibin xanımı, müsəlman olan Peyğəmbər sallallahu aleyhi ve sellem yanında. Allah ondan razı olsun. Anamdan sonra anam dediyi, yəni elə bir Fatıma anamız dünyaya gələndə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, gəl ona mən o anamın adını qoyum. Yəni ikisində anaların adı, birindəki mənəvi anası, birində fiziki anası olaraq Fatıma qoyurlar. Fatıma anamız ona görə özəl olur. Hətta burada bir gözəllik var. Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellemlə Xədicə anamız o toy mərasimi eləyək deyək, o düyün mərasimi etdikləri zaman Xədicə anamız deyir ki, sənin süt anan vardı deyir, Həlimə. Onu da dəvət etsək deyir. Mənim də anam yoxdur, sənin də anan yoxdur deyir. O süt ananı dəvət etsək deyir. O süt anasını dəvət eləyirlər həqiqətən. Gəlir Həlimə anamız orada. Yəni yaşlı arvaddır. Yedirirlər, içirirlər, qoyun sürüsü verirlər. Gedəndə gözəl belə ikramlar edib yola salır. Hətta bizim yanımızda qal deyir. Yəni qaynana istəyir. İndiklər kimi də öyle yəni. Qaynana istəyir. Yəni belə qaynana istəyir deyəndə, yəni belə bir qayda var həqiqətən. Sevən sevdiyinin sevdiyini də sevməlidir. Sən bir xanımı sevirsənsə,
Hanımın anasını, atasını, qohum əqrabasını da sevməlisən. Eyni zamanda xanım da sənin ananı, atanı, qohum əqrabasını, sevdiklərini də sevməlidir. Bu sevgi yəni qarşılıqlı, yəni düzdür, indi daha betər eləmək istəyirlər, Allah qorusun. Ailə məsələsində Həzrət Xədicə anamız bir nümunə alınası həqiqətən belə böyük bir anadır. Xədicə anamızın bundan sonra Abdullah adında oğlu da olur. Hətta Abdullahın Peyğəmbərimizə peyğəmbərlik veriləndən sonra olduğu da deyirlər. Buna Tahir də deyirlər, Tayyib də deyirlər. Yəni təmiz, gözəl, yəni tərtəmiz mənasında hər iki kəlməni də deyirlər. Bəzi alimlər Tahir adında, Tayyib adında oğulları da olurdu. Yox. Bu Abdullahın adlarıdır, ləqəbləridir. Abdullah da o kiçik yaşlarında deyək, vəfat edir. Beləliklə Xədicə anamızın Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən 6 evladı olur. İlk və son evladı, yəni Qasım və Abdullah vəfat edirlər. Amma 4 qızı davam edir. Bu 4 qızından da Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm 3-ünü özü vəfat etmədən torpağa tapşırır. Hətta birinin vəfatında belə Zeynəb anamızın vəfatında olmur. Bədirdən döndüyü zaman Zeynəb anamız vəfat etmiş olur. Artıq onun qəbrini ziyarət etmiş olur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin həqiqətən belə bir o əcaib həyatı var ha. Yəni belə insanı belə göz yaşını belə sel edə biləcək bir həyatı var. Xədicə anamız da ən zəngin insan. Məsələn, Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm 35 yaşlarında Xədicə anamızdan ayrılır. Nətər ayrılır? Deyir ki, Nur dağı var. Nur dağında həniflər gedərdilər. Orada gedib işıq yandırırlar, belə məşər yandırırlar, bir-birinə xəbərdarlıq edirdilər. Ona görə o dağın adını Nur dağı dedilər. Sonra mağara var, orada Hira mağarası. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bəlkə də çoban olduğu zaman, Əbu Talibin qoyunlarını güddüyü zaman o mağaradan bəlkə xəbər olubdu. Ora gedir. 35 yaşlarında gedir. Məsələn, bəzən 10 gün, bəzən 15 gün Xədicə anamızın yanına deyir ki, mən ora gedirəm deyir. Gedir orada, qalır müəyyən. Hətta 40 yaşlarında bir 6 ay müddətində yəni gedib qalır. O qədər qaldığı, uzun müddət qaldığı şeyləri də var. Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm yəni gedir, gəlir. Xədicə anamız da heç bir şey demir. Hara gedirsən, niyə gedirsən soruşmur. Çünki Xədicə anamızın da bir xəbəri var. Gələcək Peyğəmbər, yəni onun halından, əxlaqından, hər şeyindən xəbəri var. Bunun misalı, məsələn, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm o mağaradan, Hira mağarasından titriyə, "Zənbiluni, dəstiruni, məni örtün, üstümü örtün." Yəni dediyi zaman Xədicə anamız Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləmə dedi ki, Allah səni zayi eləməz dedi. Allah səni utandırmaz dedi. Niyə? Sən qohum əqrabanı qoruyursan, doğru danışırsan, işini görməkdə aciz olanların işinə yardım edirsən, nə bilim insanlara, yoxsullara yardım edirsən, onları gözətirsən, musafirlərinə, qonaqlarına yaxşı ikram edirsən və haqsızlığa uğrayanlara, məzlumlara da yardım edirsən deyə Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləmə ürək-dirək vermişdi. Xədicə anamız Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləmlə 25 il müddətdə uzun bir həyat yaşamış. Bu 25 ilin son 10 ili də Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin peyğəmbərliyi zamanı olmuşdur. Təsəvvür edin, 15 il bunun zənginliyi davam edir. Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləmə peyğəmbərlik gəldikdən sonra isə bütün nə qədər zənginliyi varsa, imkanı varsa, hamısını yoxsullara paylayır, yardım edir və Xədicə anamız Şeybi Əbi Talib deyilən Əbu Talibin bir bağçasında o boykot zamanında 620-ci ildə vəfat edir. Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm Xədicə anamızı o qədər sevirdi ki, onun yəni 2 dənə əsas yardımçısı var idi. Biri Əbi Talib idi, biri də Xədicə anamız. Xədicə anamızı o qədər sevir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm o vəfat etdiyi ilə tarixdə hüzün ili deyilir. 10 Ramazanda vəfat etmiş. Hacun deyə, Məkkədə Hacun deyə, indi Cənnəti Mualla deyirlər. O qəbirstanlıqda Xədicə anamızı orada dəfn eləmişlər. Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm Məkkədən ayrılır. 622-də hicrət edir. Ondan sonra Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm geri dönür. Məkkə fəthi ilində, yəni 630-cu ildə Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm Məkkəni fəth eləməyə gəldiyi zaman Əfəndimiz sallallahu əleyhi və səlləm ilk ziyarət etdiyi Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm ilk ziyarət etdiyi Xədicə anamızdır. Hətta Xədicə anamızın Halə adında bacısı var. O gəldiyi zaman qapını döyməsindən, onun səsindən Peyğəmbərimiz həyəcanlanır. Aman Allahım deyir, bu Halə binti Xuveyliddir. Yəni o qədər ikram edir. Ayşə anamız hətta bir ara qısqanır. Yəni sən o qoca qadını heç unutmursan deyə mən
olduğum halda cavan belə Allah gözəlini qismət eləyib. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir vəfa örnəyi olaraq deyir ki, hər kəs məni yalanlayanda o məni doğruladı, təsdiq etdi. Hər kəs məndən üz çevirəndə o malını, dövlətini, hər şeyini mənim yolumda sərf elədi, İslamın yolunda sərf elədi. O mənim evladlarımın anasıdır və Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləm də onu çox belə hörmətdən, izzətdən qarşılamış. Qanuni Sultan Süleyman zamanında da Xədicə anamızın qəbri təmir edilmiş, qəbrini gözəl bir şəkildə düzəltmişlər. İndiki zamanda isə Xədicə anamızın sadəcə sadə bir qəbri var Cənnəti Muallada, Məkkədə. Allah ondan razı olsun. Bütün qadınlara Həzrət Xədicə anamızı nümunə göstərək. Qurani Kərimdə Həzrəti Məryəm var, İsa Aleyhisselamın anası. Sonra Həzrəti Asiyə var, Fironun qarısı. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin xanımı Həzrət Xədicə, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin nəslinin davamçısı Həzrət Fatıma anamız. Bu 4 qadın cənnət qadınlarının əfəndiləridir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir gün Cəbrail əleyhissalamla qarşılaşır. Cəbrail əleyhissalam Xədicə anamızı görür. Ona bir salam söyləyir Peyğəmbərimiz vasitəsilə. Bir də o Xədicədir deyəndə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə Allah ona salam söyləyir deyə Allahın salam söylədiyi, Cəbrail əleyhissalamın salam verdiyi bir anamızdır o. Allah ondan əbədən razı olsun. Cənab-ı Allah onun və bütün sahabələrin şəfaatini üzərimizdə nail eyləsin. Allahın səlamı, rəhmət və bərəkəti üzərinizə olsun. Gələn görüşlərdə ilk müsəlmanlardan yenə davam etməyə çalışacağıq. Hələlik sağ olun.